Sual oluna bilər ki, biz imiclərdən danışdıq. Konteynerlərin imiclər vasitəsilə yaradılır. Bəs bu imiclər harada saxlanılır? Bu imicləri kim yaradıb? İmiclər adətən Docker Hub adlandırılan registr üzərində saxlanılır. Daha sadə dildə izah etməyə çalışsaq, deyək ki, Nginx produktunu konteyner üzərində istifadə etmək istəyirik. Bunun üçün bir neçə yolumuz var. Ancaq ən sadə və daha az həcm istifadə edəcəyimiz yol Docker'ın hazırlayıb hər kəsin istifadə edə bilməsi üçün Docker Hub üzərinə yüklədiyi imici çağırmağımızdır. Təbii ki, yüklədiyimiz hər bir imic yaxşı olar ki, rəsmi imic olsun. İmicləri istifadə edərkən imicin haradan yükləndiyinə diqqət etməyiniz vacibdir. Docker Hub üzərində imic axtararkən filtrlər bölməsindən Trusted Content başlığı altında olan bölmələrə diqqət edin. Docker Official Image Docker tərəfindən hazırlanan imiclərdir. Verified Publisher imiclərin Docker tərəfindən təsdiqləndiyini bildirir və bu imiclər birbaşa kommersiya qurumu tərəfindən yayımlanır. Sponsored OSS Docker tərəfindən dəstəklənən və maliyyələşdirilən açıq mənbəli layihələr tərəfindən dərc olunan imiclərdir. Siz də yaratdığınız imicləri Docker Hub üzərində paylaşa bilərsiniz. Bunun üçün hub.docker.com portalına daxil olub registr düyməsini sıxaraq qeydiyyatdan keçə bilərsiniz. Daha sonra imicləri yaratdığımız host üzərində Docker Login komandasını icra edərək Docker Hub'a login olub yaratmış olduğumuz imicləri Docker Hub üzərində paylaşa bilərsiniz. İlk öncə Docker Hub üzərində hesab yaradaq. İstifadəçi adımız, mail ünvanımızı daxil edib şifrə təyin edirik. Və sign up düyməsini sıxırıq. Daha sonra yaratmış olduğumuz hesaba daxil oluruq. Şəxsi istifadə üçün personal seçərək davam edirik. E-mail ünvanımızı təsdiqlədikdən sonra səhifəni yeniləyirik və Create a Repository düyməsini sıxırıq. Repo ad təyin edirik. Public olaraq işarələyib Create düyməsini sıxırıq. Və artıq bizim Docker Hub üzərində olan repositorimizə imicləri push edə bilərik. İmiclərimizi Docker Hub üzərinə göndərmək üçün göstərilmiş komandanı icra etməliyik. Docker push repository adı, image adı və imicin tagi. Docker Hub üzərinə image göndərmək üçün ilk öncə Docker hostumuz üzərində yeni bir image tag etməliyik. İlk öncə hostumuz üzərində olan imicləri nəzər salaq. Gördüyünüz kimi heç bir image yoxdur və Docker Hub üzərindən Nginx imicini yükləyək. Nginx imici Docker hostumuz üzərinə yüklənir. Daha sonra bu imicə öz repomuza uyğun tag verib Docker Hub üzərinə göndərəcəyik. Bir daha Docker image ls deyərək baxaq və gördüyümüz kimi Nginx imici artıq hostumuz üzərində var. İmici yenidən adlandırmaq üçün və ya yenidən tag vermək üçün Docker image tag komandasını icra edirik. Docker image tag Nginx latest və repozitorimizin adı, imicin adı və tagi olsun v1. Bir daha Docker image ls deyərək imiclərimizə baxaq və gördüyünüz kimi artıq yaratmış olduğumuz image də hostumuz üzərində var. İndi isə yaratmış olduğumuz imici Docker Hub üzərinə push edək. Docker image push imicin adı 2.v1. Və göstərilmiş repo üzərinə imicimiz push olunacaq. Ancaq burada bir xətaya yol verdik. Çünki Docker Hub'a login olmadıq. Gördüyünüz kimi xəta ilə qarşılaşdıq və xətanı aradan qaldırmaq üçün Docker login komandasını icra edib istifadəçi adı və şifrəmizi daxil edirik. Komandamızı yenidən icra edək.
Və budur. Komandamız uğurla tamamlandı. İndi isə Docker Hub üzərinə nəzər salaq. Və gördüyümüz kimi V1 təqli imicimiz artıq Docker Hub üzərindədir. Yenidən Docker image ls deyərək imiclərimizə nəzər salaq. Eyni adlı Docker image hostumuz üzərindən silək. Docker image ls və gördüyümüz kimi həmin image artıq yoxdur. İndi isə həmin image Docker Hub üzərindən yenidən yükləyək. Xatırladım ki, public repo olduğu üçün Docker login olmamıza ehtiyac yoxdur. İstənilən bir host üzərindən bu image yükləyə bilərik. Docker image pool royal əmrah 1 /test 2.v1 və budur, image yükləndi. ls deyərək baxaq. Docker Hub üzərindən öz repomuz olan image yükləmiş olduq. Docker Hub üzərinə tags bölməsini keçid etdiyimizdə, burada artıq bir neçə versiyamız mövcuddursa əks olunacaq. Və eyni adlı Docker image yükləmək üçün lazım olan komanda da bizə göstərilmiş olur. Sadəcə kopyalayaraq işimizə davam edə bilərik. Bu minvalla istədiyiniz imageləri Docker Hub üzərinə göndərə bilərsiniz. Ancaq bəzən Docker Hub istifadəsi məqsədə uyğun hesab olunmur. Docker Hub alternativ olaraq daxili registr server qura bilərsiniz ki, bu haqda irəliləyən videolarda ətraflı məlumat verəcəyik.